Son fürsətimizdə mən bilmirəm gələn ilə sağ qalarıq ya yox, istəyirəm bir yerdə Babul Həvaic qapısına, Hacətlər qapısına gedək. Əgər indiyə qədər bizi qəbul eləməyiblərsə səfər ayında, indi bəlkə qəbul eləsinlər. Bütün Allaha tərəf gedənlər bu qapıdan keçib gediblər. Gözünüzü yumun, hesab edin ki, hərəmində oturmuşuq. Elə bilin ki, onun hərəmindəsiz. Məsafə rol oynamır ki. Qəlbinizi aparın onun hərəminə. Əbülfəz ağanın hərəminə. Bir şair deyir: "Haqqun nas en yubka aleyh fətən əbkəl Hüseyn fi Kərbəla." Deyir, yas tutulmağa ən layiqli adam o şəxsdir ki, Hüseyn ona ağladı Kərbəlada. Hüseyn özü ona əzadar oldu. İmamı çox yandırdı. Çünki imam bilirdi Əbülfəz kimdir. Məsum imamın ürəyində o qədər sevgi var ona. Dözmür, deyib: "Bir nəfsi əntə, qardaşım, canım sənə qurban olsun ya."